看呢，我操你妈饭店那个不租2个干嘛？你看这路怎么整？ Uçuş zamanı navigasiyaya mənfi təsirinə görə telefonları və digər elektron cihazları uçuş rejiminə keçiririk və ya söndürürük. Təyyarəyə daxil olarkən əl yükümüzü yuxarıdakı rəflərə və ya ön oturacağın altına yerləşdiririz. Kiminsə və ya nəyinsə bizi qoruması bizə əminlik verir. Olur ki, əyləşdiyimiz andan təhlükəsizlik kəmərini bağlayırıq. Kəməri bu qayda ilə bağlayan təzyiq, maskanı burun və ağız nahiyəmizə tutub bitəni darıyıq. Sonra ehtiyac olarsa yanımızdakı sərnişinə kömək edə bilərik. Fövqəladə vəziyyətdə və ya bələdçi havalimanına xoş gəlmişsiniz. Havanın hərarəti müsbət 12 dərəcə Selsius. Təhlükəsizliyiniz üçün sizdən xahiş edirik, kapitan qoruyucu kəmərləri bağlayın. İşıqtabulosunu söndürənə qədər yerlərinizdə əyləşin və qoruyucu kəmərləri bağlı saxlayın. Oturacağınızı nəzərdən keçirin, şəxsi əşyalarınızı hava gəmisindən unutmayın. Bagaj rəflərini açan zaman ehtiyatlı olun. Əgər kömək ehtiyacınız varsa, bütün sərnişinlər təyyarənin tərk edəndəki yerinizdə əyləşməyinizi xahiş edirik. Azərbaycan hava yollarını seçdiyiniz üçün bütün uçuş heyəti adından sizə təşəkkürümüzü bildiririk və yaxın gələcəkdə sizinlə bir daha görüşməyə çox şad olarıq. Sizə xoş istirahət arzuluyur, diqqətinizə görə təşəkkür edirik. Ladies and gentlemen, welcome to Baku Hizrli International Airport. The temperature is +12°C for your safety and comfort. Please remain seated with your seatbelt fastened until the captain turns off the fasten seatbelt sign. Please check around your seat for any personal belongings you may have brought on board with you, and please use caution when operating the overhead compartments. If you require any assistance, please remain in your seat until all other passengers have departed. On behalf of the entire crew, we would like to thank you for choosing Azerbaijan Airlines on this trip, and we're looking forward to see you on board again in the near future. Have a nice night. Thank you for your attention. Azerbaijan, Baku. May naisip lang yung karakter ng mga tao sa bawat country. Sa Japan, tinatago talaga nila yung pagkadismaya nila, nakikisama sila, pilit nilang piniplease din yung mga tourists, sorry. Pero sa Georgia, ang daming scammer, promise. So na-scam ako sa boat at saka sa yung city tour na e-vehicle. Ang sabi niya, 60 gel o Georgian lira per person. So I was expecting na 60 lang yung babayaran ko. At the end of the ride, siningil niya akong 300, tapos may katabi na siyang mama na malaki na. Parang sasaktan ka pag di ka nagbayad, ganun. So sa boat, sabi, 100 Georgian lira, tapos only drinks. Nung hindi naman dumating yung drinks, sa totoo lang, hindi ko rin alam.
Marami namimilit sumakay ng boat. Basta nag-ano sila, sabi na Pilipino, ginagano nila, naloloko sila. So, iba-iba. Sa Dubai, mababait kasi kailangan nila maging mabait dahil puro hari at prinsipe nandun. Kailangan mong igalang talaga. Kung hindi, baka mapugutan ka ng ulo ron. So, yun yung mga difference na mga napansin ko. Sa Korea, mas okay din sila, hindi sila nagpapaka bait lang sa harap mo. Kung ano sila, yun talaga yung pinapakita nilang ugali. So, speaking of Korea, yun kasi yung punta ko after this Azerbaijan, Baku. So, I'm just waiting for my flight. Yun lang. Maraming baklava sa Baku, Azerbaijan.